Qəbələdə dəmir yolu vağzalının və Ləki stansiyası Qəbələ bir xətli dəmir yolunun açılması, Azərbaycanın nəqliyyat kommunikasiya arteriyalarının genişləndirilməsi istiqamətində atılan növbəti addımdır. Sərnişin və yük daşımalarında yeni imkanların yaradılması ölkə iqtisadiyyatına müsbət təsir edəcək. Ləki stansiyası Qəbələ bir xətli dəmir yolu stansiyasının tikintisinə 2018-ci ildən başlanılmışdır. Dəmir yolu çətin dağ relyefində layihələndirildiyi üçün torpaq yatağı yüksək qazma və tökmə işlərində həyata keçirilmişdir. Ümumilikdə dəmir yolunun 122 süni mühəndis qurğusu, bunlara 7 körpü, 1 ötürücü, yol ötürücü, 6 avtomobil alt keçidi, 2 heyvan keçidi, 106 su ötürücü boru aiddir. Yeni nəqliyyat xətlərinin istifadəyə verilməsi logistika sahəsinin şaxələndirilməsi üçün yeni imkanlar yaradır. Bu həm də insanların ölkə ərazisində rahat səyahət etməsinə öz tövhəsini verəcək. Xətt üzərində Ağdaş dayanacağı, Qəbələ dəmir yolu stansiyası, Qəbələ dartı yarım stansiyasının tikintisi, Hazarlı yarım stansiyasının təmir işləri aparılmışdır. Ümumilikdə yağış sularının kənarlaşdırılması üçün torpaq yatağının dayanıqlılığını təmin etmək məqsədi ilə yol üzərində beton qanovlar, drenaj xətləri, istinad divarları tikilmişdir. Bu sahədə atılan addımlar eyni zamanda daxili turizmin inkişafına da müsbət təsir edəcək. Qəbələ dəmir yolu vağzalının açılması ölkə infrastrukturunun inkişaf etdirilməsi istiqamətində atılan növbət addım idi.